Vətənmüharibəsində qazandığımız qələbə bölgədə canlanma yaratdı. Azərbaycanın qələbəsi, Ermənistanın isə kapitulyasiyası düşmənin hava darlarına ibrət olmadı. Ermənistan və onun hava darları sülhü sabitliyi təhdid edən hərəkətlərdən əl çəkmirlər. Bu sırada canub qonşumuz İranın fəaliyyətini xüsusi qeyd etməliyik. İranın xarici işlər naziri Hüseyn Əmir Abdullayenin Ermənistana səfəri çərçivəsində İran Ermənistanın təhlükəsizliyini regionun təhlükəsizliyi hesab edir. Ermənistanla əməkdaşlıqda maraqlıyıq deməsi Azərbaycan müsəlmanlarının İslamı həmrəyliyi olan ümidlərini məyus etdi. Budurmu İslamı həmrəylik? Bu müsəlmanın öz müsəlman qardaşına arxadan zərbəsi deyilmi? Özünü İslam Respublikası adlandıran İran inancını siyasi alət vasəsici kimi istifadə edir. Bütün bunlardan belə anlaşılır ki İran Ermənistanla din qardaşı olan Azərbaycan əleyhinə birləşir. İran əhalisinin təqribən 40%-dən çoxu soydaşlarımızdır və onların hüquqları orada kobud şəkildə taplanır. Tarixə də nəzər salsaq görərik ki, İran coğrafiyasında Azərbaycana qarşı heç vaxt tolerant münasibət olmayıb. İranda 35 milyonluq Azərbaycanın bir nə məktəbi var, ana dildə nə rəsmi televiziyası var, nə İranda orta məktəblərdə olduğu kimi ali məktəblərdə də Azərbaycan dili və ədəbiyyatı tədris olunmur. Biz e, bu talirantlığı biz Azərbaycan xalqına qarşı və Azərbaycan e, deyək ki, ərazisinin İran coğrafyasında olan bir Azərbaycana qarşı, yəni bizim dediyimiz təbi şey Cənubi Azərbaycana qarşı, Cənab Azbuna qarşı bu ehtramı heç bir halda görməmişik. Bu da faktı ki, Ermənlər məscidlərimizi tövləyə çevirərək İslamda haram buyurulan heyvanlarla həqaret etdiyi zamanlarda müsəlman Azərbaycan qadın, qoca və uşaqlarını qətləm etdiyi, Xocalda soyqırım törətdiyi günlərdə İran dövləti bu vandalizmə qarşı öz etirazını bildirmədi, Erməni işğalını pisləyən bəyanat belə səsləndirmədi. Amma bu gün İranda saxta Erməni soyqırımı abidəsi var. Bu da o deməkdir ki, qonşu ölkə terrorçunun, işğalçının yanındadır. Amma illərlə terrora, işğala məruz qalan din qardaş nəyin ki yanında deyil. Hətta onu təhdid belə edirlər. 1998-ci ildə mass soyqunları əsasən Şimal Azərbaycan tərəfindən törədilmişsə də, cənub Azərbaycan da təqribən 200 min civarında Azərbaycanın bununla bağlı bizim üstdə də məsəl himayəçıdan üstündə də kitab çap olunub. Yəni cənub Azərbaycan soyqurumu. Bəs onlara qarşı niyə bir, e, yəni bir fəaliyyət göstərilmir? Bütün dünya bilir ki, Xocalda Azərbaycana qətliam olub. Sual meydana çıxır, nəyə görə İran parlamentində bir dəfə də olsun e, Xozalı qətliamı və Xozala-ya qədər bütün qətliamlar, soyqurunlar müzakirə olunmayıb. Əgər müsəlman kontekstinə yanaşsaq, müsəlman mövqeyinə yanaşacağıq. 30 il müddətində Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğalı zamanı Avropa ölkələri ikiyüzlü siyasətini açıq şəkildə ortaya qoydu. Elə həmin dövrlərdə də İranın susqunluğu və son proseslər tərəfləri daha aydın müəyyən etməkdə bizə imkan verdi. İslam adından istifadə edən İran saxtakar münasibətinin növbəti dəfə bir üzə verdi. Bu isə uzun illər yaxşı qonşuluğu siyasəti prinsipinə sadiq qalan Azərbaycana qarşı qeyri-adekvat münasibətdir. Günay Şahmalıqızı Ələskər Kərimov Space